Hər kəs salam dostlar, mən İsmail Siləri kanalımda xoş gördüm və bu videomda sizlərlə top 10 kökəlmənin qabağına alan ərzaqları sizlərlə paylaşacağım. Bu ərzaqları mütləq diyetinizə siz də əlavə edə bilərsiniz və bilin ki, bunlarla kökəlməyə stop verəcəksiniz. Bunların hamısını sizlər üçün edirəm dostlar, ona görə sizlərdən yeganə bir şey istəyirəm ki, aşağıdan kanalıma abunə olun, o qırmızı düyməni boza çevirin, yanındakı zınqırovu da basın, videonu bəyənin. Bu ən böyük təşəkkürdür sizlərdən mənə, çünki gördüyünüz kimi bu kontenti bacardığım qədər maksimal faydalı şəkildə sizlərlə üçün paylaşıram ki, həm sağlam, həm gözəl, həm də güclü qalasınız dostlar. İndi isə keçək videomuzun əsas hissəsinə. Onuncu yerdə yumurtanın ağı. Ümumən yumurtanın ağı super faydalıdır. Eləcə də yumurtanın ağı çox diyetikdir. Sarısının kalorisi ağından 8 dəfə daha çoxdur. Ona görə tək ağını saxlayırıq və üstə gəl yeməyimizə pomidor və göyərti və ya tərəvəz qarışığı əlavə etsək və yağsız qızartsaq, çox dadlı, aşağı kalorili və yetərincə doyumlu yemək hazır etmiş olacaq. Kalorini azaltsaq və qidalanmamızı dərəaltı yağları yandırmaq üçün qursaq belə, gün ərzində bizə yenə də karbohidrat qəbulu lazım olacaq. Ona görə biz ən sağlam və aşağı kalorili onu əldə eləmək üçün variant tapmağa çalışırıq və bu baxımdan yulaf əzməsi möhtəşəmdir. Biraz banan, gilə meyvələr və ya alma əlavə edərək yulafı daha da dadlı eləmək olar. Lakin heç bir halda mürəbbələr və ya şəkər əlavə etmək olmaz, çünki əks halda əksinə kökələcəksiniz. Ona görə əgər gözəl bədən forması istəyirsinizsə, bunlara diqqət edin. 8-ci yer toyuğun döş əti. Niyə görə sırf döş əti? Çünki bu, toyuq ətinin ən aşağı kalorili hissəsidir. Üstə gəl döş əti yağlı deyil və möhtəşəm zülal mənbəyidir, hansı ki gözəl həzm olunur. Bu səbəbdən biz onu yiyəndə uzun müddət tox qala bilirik. Uzun-uzun döş ətinin tərkibindəki xeyli sayda vitamin və minerallardan sadalamamaqdan ötürü, qısaca deyim ki, əgər siz aşağı kalori ilə doymaq və əzələ kütlənizi saxlamaq istəyirsinizsə, toyuğun döş əti bunun üçün sadəcə mükəmməldir. Yedinci yer şorba. Düzdür, bu ərzaq olmasa da, lakin bu yeməyi siyahıya əlavə etməyi faydalı hesab edirəm. Çünki bir qaydanı xatırladır, aşağı sıxlıqlı qidalar daha az kalori qəbul etməyimizə səbəb olur. Yəqin ki, razılaşarsınız ki, tərəvəz, toyuq və ya göbələk şorbası yalnız az kalorili deyil, həm də çox dadlıdır, ələ xüsusda qış aylarında. Ona görə əgər fikirləşirsinizsə, növbəti yemək qəbulunuz nə olsun, gözəl aromalı şorba yerinə düşərdi. 6-cı yerdə acı çili biberi. Onun sayəsində nəinki videonun ön görüntüsü təsir edici görünür, eləcə də onunla hər hansı yemək daha çox arıqlamağa uyğun olacaq və əgər üstəlik siz acılı yemək sevirsinizsə, sizə gözəl xəbərim var. Alimlər də sübut edib ki, çili biberi arıqlama prosesində çox effektivdir. Tərkibindəki kapsaisin maddəsi iştahı azaldır və bədən yağlarının azalmasına səbəb olur. Belə ki, əgər siz artıq şorba üçün ərzaq almağa gedirsinizsə, biber almağı da unutmayın. 5-liyi qarpız açır, kimsə onu nəhəngilə meyvə, kimsə meyvə adlandırır, bizim üçün əsas olan isə odur ki, o dərəaltı piyləri yandırmağa səbəb olur. Konkret olaraq isə onun 3 əsas üstünlüyü var. Birincisi odur ki, qarpız sadəcə mədəni doldurmaqla acılıq hissini yatırır və eyni zamanda onun 100 qramında cəmi 30 kalori var. İkinci üstünlüyü isə bədəndən artıq mayeni çıxarma qabiliyyətidir. Üçüncü isə onun şirin dadıdır. Fizioloqlar deyir ki, şirniyyat dadı ən gözəl toxluq hissi provokatorudur. Bizə isə həm tox qalmaq, həm də arıqlamaq lazımdır.
Əlbəttə ki, arıqlama prosesində tərəvəz və göyərtilərin böyük bir rolu var, çünki birincisi az kalorili, ikincisi yeməyin həcmini artırır, üçüncüsü isə bol vitamin və minerallara malikdir. Amma ən böyük xüsusiyyətlər odur ki, tərkiblərindəki selüloza, yəni kliçatka. Bu isə həzm prosesi üçün möhtəşəmdir, çünki arıqlama prosesində də eləcə də sağlamlıq üçün həzmin gözəl olması çox vacib rol oynayır. Ona görə hər yeməkdə tərəvəz istifadə eləməyi unutmayın. Üçüncü yerdə isə bol vitamin və çox dadlı olan greyfrutdur. Greyfrut həqiqətən də bütün demək olar ki, diyetlərdə istifadə olunur, çünki tərkibində gözəl piyərci xüsusiyyətləri var. Bundan da başqa tərkibindəki kaliyaya görə ürək-damar sistemi üçün çox faydalıdır. Bu səbəbdən də idmançılar da, diyetoloqlar da hər zaman greyfrutu gündəlik qidalanmada istifadə eləməyi önərir. Siz də mütləq istifadə edin. İkinci yerdə isə badımcan və cukinni qeyd eləmək istəyirəm. Badımcan həqiqətən də arıqlama zamanı möhtəşəm bir ərzaqdır. Birincisi tərkibindəki aşağı kalorili karbohidrata görə, bundan başqa bol vitaminə malikdir tərkibi və eləcə də yüksək konsentratlı seluloza, yəni kliçatkaya malikdir. Bu isə həzm üçün, yenə deyirəm, möhtəşəmdir. Cürbəcür ikralarda tərəvəzlərlə qatışdırıb istifadə edə bilərsiniz. Yeməklərinizdə qarnir olaraq da istifadə edə bilərsiniz. Həqiqətən də həm faydalıdır, həm arıqlamaq üçün möhtəşəmdir. Və birinci yerdə qulançar tərəvəzini qeyd eləmək istəyirəm. Bu tərəvəz həqiqətən də nömrə 1 sayılır, çünki tərkibində 100 qramında cəmi 20 kalori var. Bundan da başqa onun həzm olunması üçün daha çox enerji tələb olunur və həqiqətən də bu tərəvəzi arıqlama zamanı nömrə 1 sayılır. Ona görə də mütləq şəkildə hər yeməyinizdə bunu istifadə edin. Çünki inanın ki, arıqlama prosesini 2 qat daha çox sürətləndirəcək. Dostlar, ümid edirəm ki, faydalı ola bildim sizlərə bu videoda. Və sonda bunu qeyd eləmək istəyirəm ki, arıqlama prosesində kalori defisiti vacibdir. Yəni ki, az kalori qəbul edib daha çox kalori itirməlisən. Ona görə də əgər siz də arıqlamaq və gözəl bədən forması əldə eləmək istəyirsinizsə, düzgün qidalama və idman vacibdir. Və bununla bağlı da əgər arıqlama proqramı əldə eləmək istəsəz, Instagrama mənə yaza bilərsiniz. Xüsusi ev şəraitində düzgün qidalama və idman rejimi ilə bağlıdır. Hər kəsə sağlam və gözəl qalma arzu eləyirəm. Aşağıdan ümid edirəm ki, kanalıma abunə olmağı və videonu da bəyənməyi unutmadınız. Hər kəsə uğurlar, sağlam və gözəl qalın.